Polis sanitariya gigiyena qaydalarına riayət olunması istiqamətində profilaktiki tədbirləri gücləndirib. Daxili İşlər Nazirliyi və aidiyyatı dövlət qurumları ilə birgə Respublikanın şəhər və rayonlarında meşə, park, müalicə, sağlamlıq, turizm zonalarının ərazilərində, Xəzər dənizinin sahil zolağında, çimərliklərdə məişət tullantılarının tutumundan kənar yerlərə atılması, sənaye və məişət tullantılarının qalaqlanması, su obyektlərinin çirklənməsi və zibillənməsi hallarının qarşısının alınması məqsədilə gündəlik olaraq nəzarət profilaktiki tədbirləri davam etdirir. Tədbirlər zamanı İnzibati Xətalar Məclisinin 271-ci və 266.3-cü maddələrinin tələblərinə əməl etməyən fiziki, hüquqi və vəzifəli şəxs müəyyən edilər ibarələrinin müvafiq tədbirlər görülməsi diqqətdə saxlanılır. Bu istiqamətdə tədbirlər davam etdirilir.